Türkiyə ilə Suriya arasında diplomatik əlaqələrin bərpası istiqamətində atılan addımlarla bağlı Amerika Birləşmiş Ştatlarından münasibət bildirilib. Dövlət Departamentinin sözçüsü Matthew Miller İraq mediasının sorğusuna cavabı zamanı deyib ki, Ağ Ev sözgedən ölkələr arasında normallaşmanın tərəfdarı deyil. Amerika Birləşmiş Ştatları olaraq bu problemin siyasi həlli istiqamətində ciddi irəliləyiş görmədikcə, Əsəd rejimi ilə münasibətləri normallaşdırmayacağıq. Türkiyə ilə Suriya arasında münasibətlərin yaxınlaşdırılmasına gəldikdə isə rəsmi Vaşinqton bu səyləri dəstəkləmir. Suriya rejimi ilə əlaqəsi olan bütün ölkələri, suriyalıların humanitar vəziyyəti, insan haqları və təhlükəsizlik vəziyyətini yaxşılaşdırmağa çağırırıq. Məlumat üçün bildirək ki, bir müddət əvvəl Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Dəməşqlə 2012-ci ildə kəsilən diplomatik əlaqələri bərpa etməyə hazır olduğunu bəyan edib. Suriyalı lider Bəşər Əsəd isə açıqlamasında Ankara ilə münasibətlərin normallaşdırılmasına yönəlmiş bütün təşəbbüslərə müsbət yanaşdığını bildirib.